Pekində Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovla Çinli həmkarı Wang Yi arasında görüş keçirilib. Tərəflər yaxın şərqdə gərginliyin kəskin artmasını və Ukraynadakı müharibəni müzakirə ediblər. Çin BMT nizamnaməsi və prinsiplərini müdafiə etmək və beynəlxalq arenada ədaləti qorumaq üçün Rusiya ilə işləməyə hazırdır, deyə Wang Yi bildirib. Nazirlər Koreya yarımadasında sabitliyin qorunması və Asiya Sakit Okean regionunda təhlükəsizlik məsələləri ətrafında da fikir mübadiləsi aparıblar. Qeyd edək ki, bu həftə Pekində Rusiya prezidenti Vladimir Putin ilə Çin lideri Xi Jinping arasında görüş keçirilir.